İndi gülməlidir, yoxsa ağlamalı hal-hazırdakı dünyanın vəziyyəti. Nəysə, vaxtilə mən bu proqnozlar sizlər üçün həmişə demişəm ki, bu dünyanın vəziyyəti masonlar tərəfindən bura gətirib çıxardırlar. Məqsəd birdir demişəm də, dünyada insan azaltmaq. Mənə hər kəs çoxlu sual verir ki, bəs hal-hazırdakı durum bundan sonra hər şey, nələr, nə vaxt, necə olacağını bundan əvvəlki videolarda demişəm. Hal-hazırda proqnoz vermək qorxulu və təhlükəlidir. Şəxsən özümə görə, özüm üçün. Allah qorusun deməkdən başqa bir şey əlimdən gəlmir. Çünki hər kəs əsas bugünkü gün dünya üzərində olan bütün sivillər sağ qalmaq barədə düşünməlidir. Bir şey deyə bilərəm ki, dünyada böyük mason oyunlar oynayır. Çox gülməli efirlərdə danışdığı şeylərə mən inanın ki, bir dənə görünən raketlərin düşən, partlayan yerlər, ölən insanlar realdır. Qalan şərhçilərin, onun bunun danışdığı, bütün şərh etdiyi şeylər, nəyə görə bu savaş gedir, nə üçün gedir, mən Nadim üçün hamısı gülməli və boş şeylərdir, onların danışdığı şeylər. Çünki vaxtilə də, indi də bilirəm ki, mən sizin bugün efirlərdə gözü ilə gördüyü senaryoları hisslərimlə, siz necə bunu bugün görürsünüzsə, vaxtilə bunu görmüşdüm. Deyirsiniz ki, niyə demirdiniz? Demişdim. Bacardığım mümkün olduğu qədəri demişəm. O yüzden dünya masonların siyasəti insan azaltmaq olduğunu demişəm və bunun üçün də ölkələr arasında böyük savaşlar salmağa çalışır. Yəni, bu Ukrayna ilə bir Rusiya savaş və ya Filistinlə İsrail savaş və ya deyim sizə Qarabağ-Azərbaycan savaş kimi deyil ki, bu İranla savaş. Mən bunu o vaxtlarda da dedim, indi də deyirəm ki, bölgəni və dünyanı böyük alovlara hazırlaşdıran bir proses gedəcəyini, gələcəyini demiş bir adamdır qabağınızda bunları deyən. Çox adam məni tanımaya bilər, dini cəhətdən baxıcıda da nə danışır deyə bilər. Hər kim olursa olsun, danışdığı sözlərinə, aç videolarına bir qulaq assaz, bütün sizin professorlardan, şərhçilərdən, hər kəsdən çox doğru analizlər və doğru proqnozlar verdiğinizin şahidi olacaqsınız. Bu kadar 10 il bundan əvvəl, 7, 8, 5, 3 il dayanmadan bu proqnozları bugünkü gün duramın gəlib çıxacağını deyən bir adam, təbii ki, bundan sonra da nə olacağını hiss edə bilər, görə bilər. Amma mən proqnoz verməkdən çox açıq şəkildə bugünkü günkü durumlara qorxuram, istəmirəm. Bir şey deyirəm ki, Allah ölkəmizi, millətimizi qorusun. Cənab Prezident nə qərarlar verəcəksə, millət olaraq onun arxasında olmağın bir zamanıdır. Başqa heç deyə bilmərəm. Sağ olun.